Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Bu gün Laçın şəhəri günüdür. Report on xəbərinə görə, Azərbaycanda ilk dəfədir ki, Laçın şəhəri günü qeyd olunur. Belə ki, Laçın şəhəri günü Prezident İlham Əliyevin ötən ay icilədiyi sərəncama uyğun olaraq hər il 26 avqust tarixində təntənəli şəkildə qeyd edilir. Əlamətdar günün bu tarixdə qeyd olunması Azərbaycan ordusunun Laçın şəhərində ötən ilin avqustun 26-da yerləşməsi ilə əlaqəlidir. Həmin gün prezident İlham Əliyev Azərbaycanlıların Laçın şəhərinə qayıtması ilə bağlı müxtəlif xəbəri Twitter səhifəsində indiki Hay sosial şəbəkəsi elan edib. Dövlət başçısının ötən ilin bu gününü paylaşdığı mətndə deyilir: "Bu gün avqustun 26-da biz Azərbaycanlılar Laçın şəhərinə qayıtmışıq. Azərbaycan ordusu Laçın şəhərinə yerləşdi. Zabuq və Sus kəndləri nəzarətə götürüldü. Bütün Laçınlıları və Azərbaycan xalqını bu münasibətlə təbrik edirəm. Yaşasın Laçın. Yaşasın Azərbaycan. Beləliklə, avqustun 26-da Laçın şəhərində Azərbaycanın dövlət bayrağı ucaldı. Ordu Qrupunun komandiri general-mayor Kenan Seyidov Azərbaycan ordusunun Laçın şəhərinə yerləşməsi ilə bağlı silahlı qüvvələrin ali baş komandanı prezident İlham Əliyevə mürüzə edib. Artıq 1 ildir ki, Laçın şəhərinin mərkəzində Azərbaycanın dövlət bayrağı dalğalanır. Qeyd edək ki, Ermənistanın hərbi təcavüzü nəticəsində 30 ilə yaxın işğal altında qalmış əzəli tarixi torpaqlarımız 44 günlük vətən müharibəsində hərbi-siyasi yolla işğaldan azad olundu və şanlı zəfəri aparan hər bir gün Azərbaycan tarixinin qızıl hərflərlə yazılıb. Rəşadatlı Azərbaycan ordusunun əsgər və zabitlərinin canı, qanı bahasına vətən müharibəsində Cəbrayıl, Füzuli, Zəngilan, Qubadlı şəhərləri, Zəngilan rayonunun Mincivan, Ağbənd, Bartas kəsəbələri Xocalı və Əntrayonun Hadrud qəsəbəsi və bir çox kəndləri, Tərtər rayonunun Suqovuşan kəndi, Xocalı və Laçın rayonlarının bir neçə kəndi daxil olmaqla, ümumilikdə 300-dən çox yaşayış məntəqəsi, həmçinin Ağdərə, Murovdağ və Zəngilan istiqamətlərində mühüm strateji yüksəkliklər işğaldan azad edilib. Qarabağın tacı Şuşa şəhərinin azad edilməsi və Ermənistanın kapitulyasiya aktını imzalamağa məcbur olması ilə müharibə başa çatıb. Azərbaycanın döyüş meydanında qazandığı böyük qələbə siyasi müstəvidə də öz təsdiqini tapıb. Ermənistan avtam, Kəlbəcər və Laçın rayonlarını işğaldan azad etmək məcburiyyətində qalıb və bununla da tarixe ədalət bərpa olunub. Vətən müharibəsi Azərbaycanın qələbəsi ilə başa çatandan sonra Azərbaycan, Rusiya və Ermənistan liderlərinin imzaladığı üçtərəfli bəyanat əsasən Laçın rayonu 2020-ci ilin dekabrın 1-də təhvil verilib. 30 illik işğal dövründə Ermənistan tərəfindən şəhərlərimiz, kəndlərimiz, qəsəbələrimiz viran edilmiş, mədəni irsimizə böyük zərbə vurulub. Tarixi mədəni və dini abidələrimiz, məscidlərimiz dağıdılaraq vandalizmə məruz qalıb. İşğaldan azad edilmiş Qarabağ və Şərqi Zəngəzur hazırda yenidən qurulur. Ərazilər minalardan təmizlənir, sürətlə genişmiqyaslı bərpə və yenidən qurma işləri aparılır. Məcburi köçkünlərin öz doğma yurdlarına dönüşü üçün Azərbaycan Prezidentinin 2022-ci il 16 Noyabr tarixli 3587 nömrəli sərəncamı ilə təsdiq edilmişdi. Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışa dair dövlət proqramının icrasına başlanılıb. Artıq Laçın şəhərinə məcburi köçkünlərin qayıdışına başlanılıb və bu istiqamətdə işlər davam etdirilir. Latsin şəhəri ilə yanaşı Zabuq və Susda da yenidən qurma və bərpa işləri aparılır. Avqustun 20-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin Budapeştdə Macaristanın baş naziri Viktor Orbán ilə görüşü olub. Azərtaç xəbər verir ki, görüşdə Macaristanın baş naziri Viktor Orbán ölkəsinə səfərə dəvəti qəbul etdiyinə görə prezident İlham Əliyevə minnətdarlığını bildirib. Prezident İlham Əliyev Macaristanın milli günü münasibətilə təbriklərini çatdırıb. Dövlətimizin başçısı bu ilin yanvarında Macaristana səfərini və səfər zamanı aparılmış səmərəli və əhatəli müzakirələrin vacibliyini vurğulayıb, əldə edilmiş razılaşmaların uğurla həyata keçirilməsindən məmnunluğunu ifadə edib. Prezident İlham Əliyev Macaristanın baş nazirini Azərbaycan səfərinə dəvət edib. Dəvət minnətdarlقla qəbul olunub. Görüş əsnasında Azərbaycan ilə Macarıstan arasında enerji, o cümlədən neft-qaz sahəsində əməkdaşlığın uğurla inkişaf etdiyi qeyd olunub. Azərbaycan qazının Macarıstan bazarına çatdırılmasının əhəmiyyəti vurğulanıb. Qida sənayesi sahəsində Macarıstanın Azərbaycana investisiya qoyuluşu, ədviçilik sənayesi sahələrində əməkdaşlıqla bağlı əldə olunmuş müsbət dinamika qeyd edilib. Macarıstandan avia daşıyıcısı vasitəsilə Bakı-Budapeşt reyslərinin həyata keçirilməsinin önəminə toxunulub. Ümumilikdə iki tərəfli əlaqələrin inkişafından məmnunluq ifadə olunub. Azərbaycanın işğaldan azad edilmiş ərazilərində həyata keçirilən bərpa və quruculuq işlərində Macarıstan şirkətlərinin fəaliyyətə başlaması müsbət addım kimi qiymətləndirilib və bu istiqamətdə daha böyük imkanların olduğu vurğulanıb. Elm təhsil sahəsində əməkdaşlıq qeyd edilib, xüsusilə Macarıstanda Azərbaycanlı tələbələrə ali təhsil üzrə təqavvədlərin verilməsi təqdir olunub. Gələcəkdə peşə təhsili sahəsində də əməkdaşlıq məsələləri xüsusi vurğulanıb. Söhbət zamanı həmçinin Azərbaycan, Gürcüstan Promniya və Macaristan hökumətləri arasında yaşıl enerji sahəsində strateji tərəfdaşlığa dair sazişin imzalanmasının və Qara dənizinin dibi ilə elektrik xəttinin çəkilməsi layihəsinin həyata keçirilməsi istiqamətində səylərin davam etdirilməsinin önəmi qeyd olunub. Orta dəhlizin əhəmiyyəti və yük daşımalarının artması vurğulandı. Görüşdə ölkələrimizin Türk dövlətləri təşkilatı və digər beynəlxalq təşkilatlar çərçivəsində uğurlu əməkdaşlığı qeyd edildi. 17.20 Avqustun 20-də Budapeştdə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin Macaristanın baş naziri Viktor Orbán ilə görüşü olub. Azertac xəbər verir ki, bu barədə Azərbaycan Respublikası prezidentinin mətbuat xidməti məlumat yayıb. 16:54. Avqustun 20-də Budapeştdə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin Macaristanın baş naziri Viktor Orbán ilə görüşü başlayıb. Bu barədə Azertac Azərbaycan Respublikası prezidentinin mətbuat xidmətinə istinadla məlumat yayıb. Son günlər Laçın sərhəd buraxılış məntəqəsi ətrafında cərəyan edən hadisələr və dünya ictimaiyyətini çaşdırmaq üçün tirajlanan xəbərlərdə erməni diasporasının kifayət qədər rolu var. Diaspor əslində bu hadisələrdən şəxsi maraqları üçün istifadə etməyə başlayıb. Erməni cəmiyyəti və siyasətçiləri son günlər baş verən hadisələrlə bağlı diasporun fəaliyyətini ürəkaçan hesab etmir. Müxalifətin fikrinə görə diaspor daha çox iş görə bilər və görməlidir. Laçın sərhəd buraxılış məntəqəsi ilə bağlı diaspor müxtəlif ölkələrdə etiraz aksiyaları təşkil etsə də, bəzən aksiya iştirakçılarının sayı bir əlin barmaq sayından o tərəfə keçmir. Eyni zamanda etirazlar kütləviləşmir və daimi xarakter almur. Bütün bu hadisələr xaricdə fəaliyyət göstərən erməni diasporu ilə baş nazir Nikol Paşinyan arasındakı münasibətlərdə çatların getdikcə dərinləşməsindən xəbər verir. Mövzulu bağlı Kaspi qəzetinin məqaləsini təqdim edirik. Paşinyan 2018-ci ildən diaspor ilə müharibəyə başladı. Paşinyanın məxməri inqilabdan sonra diaspor nazirliyinin ləğv edilməsi barədə planını açıqlaması xaricdə fəaliyyət göstərən erməni lobisində böyük rezonansa səbəb oldu.